Realdasız Formula 1 üzrə Azərbaycan Grand Prix'sinin Grand Prix ilə əlaqədar Bakı şəhər halqası və onun ətrafındakı küçə və prospektlərdə nəqliyyatın hərəkətinə məhdudiyyətlər qoyulub. Bu məhdudiyyət bugün gecə saat 1-dən iyunun 8-i səhər saat 6-ya dək davam edəcək. Bakı şəhər arasında avtomobillərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bağlanan və istiqaməti dəyişdirilən küçə və prospektlər bunlardır. Səfər Əliyeva, Richard Zorge, Aleksandr Puşkin, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov, Azərbaycan, Mikail Hüseynov, Zərgər Palam, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyyətdin Cəlilov və Yusif Səfərov adına küçə və prospektlərdə avtomobillərin hərəkət istiqaməti dəyişdirilib. Yarış müddətində, yəni üzümüzə qarşıdakı bir həftə ərzində trekin keçdiyi və onun ətrafındakı yolda hərəkətə nəzarəti Bakı Şəhər Dövlət Yol Polis İdarəsi həyata keçirəcək. Bundan başqa, məhdudiyyətin tədbiq olunduğu müddət ərzində 22 müntəzəm marşrut üzrə avtobusların hərəkət sxemində də müvəqqəti dəyişikliklər edilib. Nəqliyyat vasitəsilə yanaşı piyadaların da rahat və maneəsiz, fasiləsiz hərəkətini təmin etmək üçün şəhərin yeraltı keçidləri və müvəqqəti qurulmuş yerüstü piyada keçidləri şəhər sakinlərinin ixtiyarında olacaq. Yəni, yarış müddətində şəhər paytaxt sakinləri bu keçidlərdən fasiləsiz istifadə edə biləcəklər. Bundan başqa, bu il Formula 1 yarışı azarkeşlərsiz təşkil olunduğu üçün dəniz kənarı bulvar da paytaxt sakinlərinin ixtiyarında olacaq. Yəni ki, yarış ərzində paytaxt sakinləri və qonaqlar dəniz kənarı bulvarda rahatçılıqla hərəkət edə biləcəklər. Realda qalın, realı izləməkdə davam edin.